Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalan şəhərində 7 nömrəli məktəbin yaxınlığında Avpark evimizin yaxınlığında yerləşir. Gördüyünüz kimi, gördüyünüz binalar Avparka məxsusdur. Evimiz də tam dayanacağa, məktəbə, bağçaya, parka yaxın bir ərazidə yerləşir. 2 mərtəbəli, 4 otaqlı tam təmirli evdir. Deməli, ilk öncə sizi evin həyətinə tanış edim. Bura evimizin həyətidir. Belə bir həyəti var oturub durmağa. Evimizin palvalı. Qazı, suyu, işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdə olan evdir. Yerdən harcısa 5-6 daş hündürdə inşa olunub. Daxil olub evimizin içərisində doğru. Yeri laminatdır, divarlarına boy vurulub. Burada yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin qonaq otağı. Belə bir geniş, işıqlı qonaq otağı mövcuddur. Burada yerləşir birinci mərtəbədə olan evimizin hamam tualeti. Pilləkanın altında belə bir kladovkası da var. Artıq əşyalar yığmaq üçün. Birinci mərtəbədən tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsində. İkinci mərtəbəni tanış edim sizə. İkinci mərtəbədə yerləşir 3 otaq, 1 sanitar qovşaq. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbə olan evimizin sanitar qovşağıdır. İkinci mərtəbə olan evimizin otaqlarından biri. Gördüyünüz kimi tavanda dizaynla işlənilib. Çox səliqəli evdir. Dayanacağa, məktəbə, bağçaya, parka yaxın bir ərazidə yerləşir. 2 mərtəbəli, 4 otaqlıdır. Evimizin start qiyməti 84 min manatdır. Real müştəriyə təbii ki, endirim olmayacaq. Burada siz yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Evimizin ikinci mərtəbədə olan üçüncü otağıdır. Burada belə bir eyvanı da var. Bir daha təşkil edirəm. Evimiz 84 min manata satışa çıxıb, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış evimiz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gəlin, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.